Axırıncı şey demək olar ki, mənim işim olur. Ona görə mən bu günahı mənsubə yıxıb getdim. Kanalımıza müraciət edən Kürdəmir rayon sakini Həşimov Vidadi bəyin sözlərinə görə 2 il bundan öncə avqust ayının 31-də ağır avtomobil qəzasına düşüb. Şikayətçi iddia edir ki, Kürdəmir rayon məhkəməsi və prokurorluğu işə düzgün baxmadığını və 6 aydan sonra məhkəmə hakimi Vidadi bəyin təqsirli bilib. İşə baxan müstəntiq isə ex-baş prokuror Zakir Qaralovun bacısı oğlu Rafiq Qaralov olub. Daha sonra şikayətçi məhkəmə qərarından apellyasiya şikayəti verib. İşə Şirvan şəhər apellyasiya məhkəməsi baxıb. Vidadi bəyin lehinə qərar çıxarıb məhkəmə. Lakin Kürdəmir məhkəməsi isə işi yenidən baxılması üçün Bakıya göndərib. Artıq 2 ildir ki, məhkəmələrdə süründüyünü və işə düzgün baxılıb ona dəymiş ziyanın ödənilməsini tələb edir şikayətçi. Kanal 10 olaraq məsələ ilə bağlı adı çəkilən şəxslərin də mövqeyini işıqlandırmağa hazırıq. Həşimov Vidadi Seydal oğlu. Kürdəmir rayon Alı Mustafayev, ev nömrəli 2005. Şikayətiniz nədən ibarətdir? Mən avtoqəza eləmişəm, mən işimə düz baxırmıyım. Kürdəmir rayon məhkəməsindən, Kürdəmir rayon prokurorluğundan digərdən. Avqustun 31-də 2 il keçib üstünə baxmayaraq, hələ də işim gedir. Haftası eləcəm bir önəkidə, söz sabı deyin qabağında, mənim maşına burada sanata çıxdı. Mən onu vurdum. Vurmağı mən özümü xəstəxanaya yaman günə düşdüm. Mənə apardılar Bakıda, Samaşkiya. 25 gün orada xəstəxanada yatmışam. Axırda da mənə vuran adam çıxan qabağıma, mənə atıb orada qaçdı. İki də yıxdılar mənim üstümə. Şirvan operasiyası mənə oğlan baxmayaraq mənim xeyrimə verdi. Ona baxmayaraq Kürdəmir rayonunda hələ də iş gelir. İşi veriblər Bakıya, 5 aydır Bakıda. 2 il yarım ilə gedir bu işlər. Bu nə qədər belə gedər? 2 ildir mən məhkəmədə sürünürəm. Bu nə vaxta qədər beləsin olacaq? Xahiş edirəm İlham Əli, Azərbaycan Baş Prokurorundan. Mənə bir köməklə eləsin ki, bu işi axır kimi sona yetsin. Günah kimi günahım varsa mənə iş çəksinlər. Günahım yoxsa o adama qarşı iddia qaldırsınlar. Özümün də 12 qabırğam qırılıb, qara ciyərim kəsilib, dalağım yoxdur. Yaman gün deyəm özümdə. 6 aydan sonra bütün günahı yıxılar mənim üstümə. Hə, proses getdi Kürdəmir rayon məhkəməsində. Müstəntiqində. Müstəntiqində. 6 ay sonra siz günahlandırdılar və iş məhkəməyə getdi. İş məhkəməyə getdi. Məhkəmədən sonra mən gedib yaman günə düşmüşəm. Bax, mənim şəkillərimdir. Yaman gündə olmuşam. Xəstəxanada, Bakıda xəstəxanalarda yatmışam mən. Bunlar mənim şəkillərimdir. Gör nə günə düşmüşəm ki, hər Kürdəmir rayon məhkəməsində kim baxırdı sizin işə? Hansı hakim baxırdı? Rafiq. Pensiyaya çıxıb bu adamda. Axırıncı işi demək olar ki, mənim işim olur. Ona görə mən bu günahı mənsubə yıxıb getdi. Şirvan apellyasiya məhkəməsinə verdim. 6-7 aydan sonra mənim düzgünümü bərpa elədilər. Sizin Şirvan apellyasiya məhkəməsi sizin xeyrinizə qərar çıxardı. Bəli, mənim xeyrimə qərar verdi. Sonra gəldi Kürdəmirə. Kürdəmirə 2 dənə təzədən fəqat pozdular, yolladılar Bakıya. Tələbim odur ki, mənə dəyən ziyan ödənilsin. Başqa yolda mən oğula, başqa veriblər ona. Kürdəmir Bakı yolunda, məsələn, veriblər xeyri ona. Süz sabırdan çıxan yol, ara kəsmədən çıxan yol nə vaxta kimi başqa yol sayılır. Ancaq burada işi tərsinə çövürdülər. Müstəndiq bu da qarar Rafiq idi. Baş Zakir Qarayanın bacısı oğlu. Məktublar yazmışam, hamısında cavabı gəlib. Bu qədər məktublar var hamısı. Ancaq heç birinin cavabı yoxdur. İşi düz idarə eləmirlər. Bu da müstəntiqə göstərdim bu məktubları, müstəntiqə deyib buranı yazsın. Mən həm özüm bilərəm, nə bilsəm, o mən yazacam, eləncə eləyəcəm. Kürdəmir rayon müstəntiqi. Kürdəmir rayon müstəntiqi. Ad soyadı? Qarayev Rafiq. Baş prokuror Zakir Qarayanın bacısı oğlu. Keçmiş. Keçmiş baş prokuror. Və deyir ki, burada mən nə desəm olur? Hə, o da olacaq. Eləncə də oldu. Kürdəmir də onun xeyrinə verdi. Mən istəyirəm, haqq yerim tapsın. Ədalət varsa Azərbaycanda, o yerim tapsın. Mənim günahım varsa, mənə günahçı əsasına basına içəri razıyam. Onun günahı varsa, mənə deyən ziyanı ödənsin.